Salam dostlar, kanalımıza hoş geldiniz. Bildiğiniz kimi kanalımızda kripto valüta dünyasında baş veren hadiseler, yeni çıkan programlar ve platformalar hakkında bacardığımız kadar məlumat verməyə çalışırıq. Bugünkü mövzumuz isə biraz fərqlidir. Daha çox bizim azərbaycanlılarla bağlıdır. Bildiğimiz kimi ölkəmizdə çox sayda insan var ki, işsizlikdən, qazancının az olmasından şikayətlənir. Lakin onların əlinin altında kompüter, internet kimi vasitələr var ki, bunların köməyi ilə evdən işə çıxmadan yaxşı pul qazanmaq mümkündür. Azərbaycanda tanınan onlayn qazan sistemlərinin yararsız sistemlər olmasının çoxunu, tanınan sistemlərin isə siyasına baxan zaman insanlar fəxrlə forumlarda, saytlarda reklam edirlər ki, baxın, mən buradan ayda 7 dolar və ya bu sistemdən 10 dolar qazanmışam. Düzdür, bu sistemlərlə qazanırlar, amma gördüyünüz kimi aylıq 7 dolar, 8 dolar. Bu yazıları oxuyan insanlar da elə bilirlər ki, internetdə qazan ancaq budur. Əlbəttə ki, belə də biləcəklər. Əziz dostlar, əgər mən bu forumlarda yazılan altına qeyd eləsəm ki, mənim aylıq gəlirim 1500 dollardan çoxdur, 1500 dollardan çox qazanıram, əlbəttə insanların çoxu mənə güləcək, yalan olduğunu sanacaqlar. Çünki onların beynində artıq bu girib. İnternetdə qazanc aylıq 7 dollar, 8 dollar kimi məbləğlərdir. Bu insanları öyrətmək və internetə pul qazanmaq dünyasının əslində bir insanın ömürlük milyoner edə biləcəyi qədər böyük olduğunu başa salmaq lazımdır. Sosial media deyilən zaman Facebook, Twitter, Telecom kimi sosial şəbəkələr nəzərdə tutulur. Bu şəbəkələrdə çox az sayda azərbaycanlılar qazanc məqsədi ilə istifadə edirlər. Hətta bu sistemləri qızla tanış olmaq sistemləri olduğunu düşünənlər və bu məqsədlər üçün də istifadə edənlər çoxdur. Facebook isə əslində çox böyük bir onlayn bazardır. İnternetdən pul qazanmaq üçün ideal platformalardan biridir. Sadə bir misal olaraq deyim. Qıraqda sağ tərəfdə şirkətlərin reklamlarını görmüşsünüz yəqin Facebookda. Əlbəttə, çox ağıllı bir strategiyadır. Bu qədər istifadəçi olan bir saytda reklam vermək. Bu şirkətlərin bu bazarda istifadə etdiyini artıq bildiyiniz yəqin. Böyük şirkətlər belə sosial platformalarda çox yaxşı istifadə edirlər. Çünki orada çox sayda insan kütləsi toplaşmışdır. Ən aktual maddə isə bizim insanlarımızın düşüncəsindən əlbəttə heç bir söz demərəm. Bu maddə də söhbət insanımızın onlayn pul qazamaq mövzusunda düşüncəsindən gedir. Misal olaraq belə isbat edim. Valideynlərinə sənə hər zaman məktəbdə yaxşı oxu, dərslərini yaxşı hazırla, universitetə daxil ol, ixtisasını yaxşı öyrən və get işlə deyiblər. Buna 100% əminəm. Çünki bu hər zaman və hər evdə belədir. Bəs sənin valideynlərin sənə nə zamansa öz işinin sahibi ol deyiblərmi? Deyənlər də olub, düzdür. Bu da ticarətlə, əsasən Azərbaycanda ticarət nəzərdə tutularaq deyənlərdir. Heç kim internetdən pul qazana bilərsən gələcəkdə, internetdən varlı olacaqsan demədi sənə və ya hansısa bir uşağın yaxud da yeni yetmənin internetdə pul qazanmaqla məşğulan, işin budur dediyini görmüşsənmi? Yəqin ki, yox. Milyonlarla insanın gündəlik gəlirlərini internetdən qazandığını eşitmişsən, yəqin ki. Bunu sən də edə bilərsən. Niyə də olmasın ki? Bunu əlbəttə sən də bacararsan, lakin sıfırdan başlamaq üçün mütləq və mütləq köməyin olmadan bu biznesi uğurlu bir şəkildə apara bilməyəcəksən. Xüsusilə də internetə pul qazanmaq kateqoriyasında Azərbaycanda çox da önəmli saytların olmadığını bilərək
Bəs Azərbaycanda internetdən pul qazanmaq olarmı? Olar. Ölkəmizdə internetdən pul qazanmaq o qədər də populyar deyil. Bunun səbəblərini açıqlamaq lazım olarsa, mənə görə əsas səbəbləri bunlardır. Azərbaycanda onlayn pul qazanan insanların çox az olması, bu işi bilənlər insanların digərlərinə kömək etməməsi, Azərbaycan bazarlarında şəbəkə şirkətlərinin bu sahəyə vurduğu ziyanlar, yəni bu insanlarda çox böyük ümidsizlik gətirib çıxardıb. Təəssüflər olsun ki, Azərbaycanda internetdən pul qazanmaqla şəbəkə şirkətlərini çox vaxt eyniləşdirirlər. Ölkəmizdə tanınan onlayn qazan sistemlərinin yararsız sistemlər olması, əlbəttə 90% belədir, hamısı üçün demək olmaz, əksəriyyəti bu düşüncədədir. Sosial mediyadan düzgün istifadə olunmaması, marketing sahələrinin araşdırılmaması, inamsızlıq, insanın düşüncə tərzinin bu sahəyə uyğun olmaması. Əziz dostlar, elə mən sizlə indi bu saat danışdığım zaman da pul qazanıram. Bunu necə qazandım bilmək istəyirsinizsə, bir sonraki videoma baxmağı məsləhət görürəm. Əgər siz də onlayn pul qazanmaq kateqoriyasında həvəsi olan insanlar və ya bu işlə istər profesional şəkildə, istərsə də adi şəkildə məşğul olan insanlarsınızsa, mənə yaza bilərsiniz. Söhbətimizin sonunda xahiş edirəm, kanalıma abunə olasınız və videolarımızı bəyənəsiniz. Belə olduğu təqdirdə daha çox insanlara öz düşüncələrimizi açıqlaya biləcəyik. Sağ olun dostlar, gələn görüşlərə qədər.